Necə insanıq, necə möminik, biz necə iman yeşiyik, bir onlara baxaq, görək necə imtihanlardan keçirdilər, necə imtihanlardan keçirdilər. Başlarına nə müsibətlər gətiriblər, nə bəlalar gətiriblər onların. Həzrəti Əyyub əleyhissalatu vəssalamın dastanı ki, ən məruf dastandır, onun başına gələn imtihanlar. 12 dənə oğlu var idi, hamısı öldü. Var dövlət başından aşıb-daşırdı, hamısını əlindən aldılar. Allah hamısını əlindən aldı, imtihandır ya, bunların hamısı imtihan idi. Canına Allah xəstəlik saldı, canına xəstəlik saldı, onu ilə imtihan olundu, yoldaşı ilə imtihan olundu. Amma Allahın əmrindən dönmədi, duasına fikir versəz, o ən ağır vəziyyətində xəstəliyi ki, o şiddətli şəkildə artıq axırıncı mərhələdə, axırıncı etapda öz canı ilə imtihan olunurdu. Allah dedi ki, ilahi, sən kömək eləyənlərin ən yaxşısısın.